biznes insanların sadəcə nəfəsini dərmək, istirahət etmək ehtiyacı üzərində qurulub. Bölgəyə səfər edən turistlərin heç də hamısı istirahət mərkəzlərinə, otellərə üz tutmur. Çox sayda turist var ki, tək başına ya ailəsi və ya dostları ilə kiçik qruplar şəklində səfərə çıxırlar və gün ərzində çox yerdə olmaq, daha çox görmək, gəzmək istəyi ilə yerli insanlardan xeyli artıq aktivlik nümayiş etdirir, daim hərəkətdə olurlar. Nəticədə isə daha tez yorulur, istirahətə, nəfəs dərməyə ehtiyac duyurlar. Düşdükləri yeni şəhərdə, qəsəbədə, kənddə isə onlar su, qida və s. problemləri kafelər, restoranlar vasitəsilə həll edə bilsələr də, adi sadə tələbatları olan 1-2 saatlıq istirahət ehtiyacını ödəmək çətinlik yaradır. Məsələn, turistlər bölgəyə səhər gəlib, axşama gecəyə qayıtmalıdır və ya marşrutun davamı olan başqa şəhərə yola düşməlidir. Onlar səhərdən gəzir, günorta yeməyini yiyir və arada 1-2 saatlıq istirahətə ehtiyac duyur, üzə su vurub, bir fincan çay içib, internetə girmək, sərin, sakit otaqda divanda, rahat kresloda əyləşib, ayaqlara dincilik vermək, TV kanalları izləmək, bəlkə də biraz da mürgüləməyə ehtiyac duyurlar. Bu tələbat uşaqlarla səfər edən turistlərdə daha çoxdur. Kafelərdə, restoranlarda bu komfort yoxdur. Otellərdə, istirahət mərkəzlərində isə 1-2 saatlıq otaq götürmək bir sutqalıq ödəniş əsasında mümkün olur. Bu səbəbdən turistlərin sadalanan bu kimi qısa müddətli istirahət ehtiyacını ödəyən istirahət gözləmə otağı biznesinə real tələbat var və bu tələbat hələ də təmin edilməyib. Beləliklə, komfortlu bir otaq ayırıb, onu turistlərin 1-2 saatlıq istirahəti üçün icarəyə versəz, elə bu yay həmin otaq sizə xeyli gəlir gətirə bilər. Bu biznesi qurmaq üçün isə lazım olan sadəcə komfortlu sanitar qovşağı, soyuducusu, divanı, interneti, kabel və ya pek televiziyası olan bir otaq və reklamdır. Reklamı isə sosial şəbəkələr üzərindən edə bilərsiniz ki, bölgəyə səfər edən turist öncədən sizin istirahət otağınız barədə məlumatlı olub, 1-2 saatlıq istirahətini harada keçirəcəyini əvvəldən bilsin. Yeni biznes ideyanız uğurlu olsun.